Xocalı əməliyyatının 27-ci il dönümündə şəhid olan kəşfiyyatçıların ailə üzvlərinin Qarabağ-a səfəri təşkil olunub. Aralarında 44 günlük vətən müharibəsində şəhidlik zirvəsinə ucalan şəhid anaları da var idi. İlk dayanacağımız Hədurət oldu. Kəşfiyyat qrupunun şəhidlik zirvəsinə ucaldığı yerə gül dəstələri düzüldü. Onların əziz xatirəsi yad edildi. Elə xətra lövhəsinin ətrafında şəhidlər barədə qısa məlumat verildi. Bildirildi ki, Azərbaycan ordusunun 2 kəşfiyyat qrupu 1997-ci ildə işğalda olan Xocavənd istiqamətində döyüş tapşırığını şərəflə yerinə yetirib. Qruplardan birincisi itkisiz qayıdıb. Digər 8 nəfərdən ibarət qrup isə geri qayıdarkən mühasirəyə düşüb. Azərbaycan kəşfiyyatçıları təslim olmaq haqqında düşmənin tələblərini qəti raddedib və ağır döyüş başdırıb. Az sayda qrup əsil qəhrəmanlıq nümayiş etdirib, güclü müqavimət göstərib. Ağır döyüşdə yaralanmış qrup üzvü Çavuş Aqil Əhmədovun artıq öldürüldüyünü zənn edən digər 7 nəfər sursatlarının bitdiyini görüb, düşmən əlinə keçməmək üçün qrup şəklində bir yerə yığışaraq özlərini əl qombarası ilə partladaraq şəhidlik zirvəsinə ocalıblar. Amma səndəmi Aqil həyatda imiş. Ağır yaralandığı üçün huşsuz vəziyyətdə olub. Kəşfiyyat qrupunun yeganə sağ qalan üzvü elə huşsuz vəziyyətdəcə Ermənlər tərəfindən əsir götürülərək, olmazın işgəncələrinə məruz qalıb. Məs 1 il 11 aydan sonra Ümummilli Liderin səyi ilə Ermənistanın barəsində ölüm hökmü çıxardığı Çavuş Aqil Əhmədov əsirli həyatından xilas edilərək vətənə qaytarılıb. Bu vətən uğrunda, bu torpaq uğrunda, bu bayrağın daim zirvələrdə dağlanması naminə şəhid olan bütün qardaşlarımıza Allahdan rəhmət diləyirəm. Onların məkanları cənnət olsun, məqamları uca olsun inşallah. Bütün qazilərimizə də, döyüşçülərimizə can sağlığı arzulayıram. Xocavənd əməliyyatında şəhid olan Anar Rzayevin anası Siyafət Rzayeva Ali Baş Komandan Prezident İlham Əliyevin qətiyyəti, Azərbaycan ordusunun şücaətliyi, şəhidlərin və qazilərin canı, qanı bahasına 44 günlük vətən müharibəsində tarixi qələbə qazandıqlarını bildirdi. Səmmənim oğlum 2 yedən istoxuyurdu. Dedi ki, ana, analar, bacılar Erməni əlindədir. Bizim burada qalmağımızın mənası yoxdur. Biz gedib onları məsələn xilas eləməliyik. Bax belə bir uşaqlar idi. O qədər igid, o qədər mehriban, o qədər dostyana uşaqlar idilər ki, nə deyim bala, nə deyim. Allah onların hamısına rəhmət eləsin. Yedərin nurla dolsun. Xocavənd əməliyyatında şəhid olan Nizamə Ələkbərovun bacısı Mətanət Əsədova da artıq 3-cü dəfə idi ki, qardaşının şəhid olduğu yeri ziyarət edirdi. Qisməti belə imiş yəqin. Allah dəyməsin. O vaxt o da əsgərliyə gedəndə dedi: Torpaqlarımız hamsı taptaxtadı, gedib qalas eləməliyik. Heylə şəhid oluşlar, gedisə bir yerdə. Xocavənd əməliyyatında şəhid olan Elxan Ağayevin qardaşı İlham Ağayev də bizimlə idi. Deyir ki, Elxan hələ 1992-ci ildən hərbi xidmətə könüllü yazılanlardan idi. Vətən, yurd sevgisi onun canından çox sevdiyi Azərbaycan uğrunda şəhid olmasına Zəmin yaratdı. E, bu 8 nəfərin qrup komandiri idi. 16 oktyabrda dəfn elədilər Şəhidlər küçəsində 7 ilə bir yerdə. Ailələr eşqı ayırmadı. Əgər siz öz rayonuna apara bilərdiniz, amma ictimai formadı dedilər bir yerdə olublarsa bir yerdə də xəmirə kimdə qalsınlar. Xocavənd əməliyyatı zamanı şəhid olmuş hərbiçilər Bakıda 2-ci Fəxrəxiyabanda dəfnolunub və hər biri ölümündən sonra Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Şəhid anaları Şuşada doluldular. İsa bulağı, yuxarı Göfər Ağə məscidindən tutmuş Şuşa qalasına dəq ziyarət olundu. Növbəti dayanacaq Xankənd idi. Şəhid ailələri Xankəndini qarış-qarış gəzdilər. Xankəndində olmaq doğrudan da böyük bir fəxrdir. Hər birimiz üçün böyük qürur hissidir. Eee çox sevinirəm ki, bu günləri e, Xankəndinə girdik. Azərbaycan bayrağını biz burada görürük. Qarabağ Azərbaycandır şüarı altında biz futbol meydançasını görürük. Bu çox sevindiricidir. Mən qürur duyuram bu günləri prezidentimizin bayrağı qaldırıb ucaldığı yerində dayanmışıq. Fəxr eləyirəm ki, bizim balalarımız bu yerləri azad eləyib bizim millətimizə, bizim xalqımıza bəhşettilər. Qarabağ Azərbaycandır. Nida özünün təşdiqini Xankəndidə bir daha tapdı. Çünki mən özüm də düşüncəmdə Qarabağ torpaqlarını Xankəndisiz, Xocalısız yarımçıq hesab eləyirdim, amma çox şükür ki, əsirlikdə olan torpaqlarımız bütünlük qazandı və bizim 30 ilə yaxın alnımıza vurulan o qara ləkə silindi. İcitlərimizin, Ali Baş Komandanımızın, xalqımızın birliyi bu möhtəşəm zəfəri qazanmağımıza ən böyük vəsilə oldu. Bəli, şəhid analarının bu günlük son səfəri Xankəndə oldu. Biz hal-hazırda 2023-cü il oktyobrun 15-də Ali başkomandan İlham Əliyevin Azərbaycanın üç rəngli bayrağını dalğalandırdığı yerdəyik. Biz burada məhz şəhidlərimizin qanı, qəzilərimizin canı bahasına gəlmişik. Qarabağ Azərbaycandır. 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 Aytən Sakitqızı Tural Əliyev